Amma indi telefon xəttində elə bir sənətkar hal-hazırda bizə zəng vurub ki, daha doğrusu biz ona zəng vurmuşuq və Respublikanın xalq artisti, bizim əzizimiz, Azərbaycan xalqının hörmət edib, sevdiyi, gözəl sənətkar Flora Kərimova telefon xəttindədir. Flora xanım. Maşallah. Ay can, Nanışka. Samamız. Ben hoşam sizin için, sözünüz için, çöhrəniz için, gözəlliyiniz için, zövqünüz için. Son vaxtlar mən iştirak edə bilmirdim dəvətinizdə, ürək ağrısıyla. Baxırdım, paxıllığım da tuturdu, inanışqa. Paxıllığım tuturdu. O adamlar ki, yanınızda olurdu. Bəli. Deyirdim ki, aman, inanışqa sevgisin paylayar, mənə heç nə qalmaz. Ay, heç bir şey olar mı? İnanışqa. Mən eşitdim Elnara xanımı ki, qonağınızda. Bəli. Mən çox şadam, bir şey deyim. Gözəl bir deyim var Azərbaycan xalqından. Zər qədrin zərgər bilər. Zərgər zövqlü olanda, zərgər ürəyi təmiz olanda, zərgər sənətini sevəndə və millətinə önəm verib, qiymət verəndə, zərlər daha da önəmli olurlar, daha da gərək olurlar. Qızım, sizin kimi zərgərin bir məclisində zər, parıldayan zər, səsilə insanları emosiyaya gətirən, coşduran və sənəti ilə vakal nədir, necə olmalıdır deyən örgədən özü də bəlkə də xəbəri yoxdur. Çünki çox adamlar, minlərlə adamlar o səsdən zövq alıb və dərs keçir. Bax, ona görə sizə çox sağ ol deyirəm. Elnarıçqa, siz ancaq ananız üçün doğulmadınız, qızım. Siz Azərbaycan üçün doğuldunuz. Siz sənət üçün doğuldunuz. Siz mənəviyyət üçün doğuldunuz. Siz hər şeyə önəm verərsiniz. Və səhnədə ola-ola, qızım, xanımlığınızı qorudunuz. Analığınızı qorudunuz. Həyat yoldaşınızdan olan sizə eytiramı, sevgini qorudunuz və ona layiq oldunuz. Balası, öpürəm sizi, öpürəm səsinizi, öpürəm ürəyinizi, öpürəm. Və Nanıçqaya dönə-dönə, atılaya dönə-dönə çox sağ ol deyirəm. Belə insanları təbliğ eləmək, o deməli, çox müğənniləri, mədəniyyətin səviyyəsini sərgiləmək deməkdir. Nanıçqa, yenə də qayıdıram sizə. Çox sağ ol. Zər qədrin zərgər bilər. Balamsan. Çox sağ ol. Ağıllı balamsız. Çox sağ ol. Zərli balamsız. Çox sağ ol. Eşik balamsız. Və özünüzə o kanala layiq səslərə önəm verib çağırırsınız, səslədirsiniz. Və bu yolla da dərs verirsiniz çoxlarına. Sənətə qiymət verməyən, mənəm deyən, əlində pul oynadan ki, mənim qiymətimi bilsinlər. Sənətlə qiymət bilinir, qızım. Münasibətlə, mənəviyyətlə bu millət qiyməti verir özü. Nə qədər sənin əlinə, ocuna pul bastılar, o qiymət deyir. O artıq demirəm o nədir, demirəm o nədir. Öpürəm, Nanışqa sizi. Mən bir şey deyim, Flor xanım, bilirsiniz ki, mütəmadi olaraq sizə danışmaq istəyirik hər zaman, hər birimiz ayrı-ayrılıqda. Çünki uzun bir yol gəldik sizinlə. Nanəli verilişində Flor xanımın, belə deyək ki, o başda oturmağı və bizimlə bərabər olmağı, ölkə xaricində sizinlə səfərdə olduq, qarşıdan doğum gününüz gəlir, biz bilirik o tarixi dəqiq yadımızdadır. İnşallah bu doğum gününüzü karantin bitər, bərabər toplanarıq yenə. Türkiyədə ad gününüzü qeyd elədik. Çox möhtəşəm o qızım, çox möhtəşəm ad günümü keçirdiniz, kövrətdiniz məni, ATV, mən ATV deyək, bütün sözünüzü kəsirəm bala, müğənnilərə önəm verib, hörmət eləyən bütün kanallara
müğənnilərin adından, yəni o səviyyəyə gələn, o səviyyəni qoruyan müğənnilərin adından çox sağ ol deyirəm. Çox sağ olun. Və bu səfər də Respublikanın əməkdar jurnalisti Etibar Babayevin rəhbərliyi ilə baş tutmuşdu. Çünki o boyda 50 nəfərdən çox heyətlə biz getmişdik Alanyaya. Gözəl bir səfər idi. Flora Kərimova fikirləri, ifaları, bugünkü sizin bu verilişdəki səsiniz və nə yaxşı ki varsınız. Nə yaxşı ki biz sizinlə tez-tez ünsiyyətdə ola bilirik. Flora xanım hər zaman zirvədədir və amma o zirvə ki bizə hər zaman yaxın oldu. Elə bir zirvədir, amma hər zaman bizimlə çox səmimi münasibətdə oldu, hər zaman bizimlə çox yaxın oldu, dinən artıq. Bəli. Yəni, Flora xanım haqqında və Flora xanımı öz təşəkkürümü mən oturub deyə bilmərim və deyə bilməzdim. Flora xanım, üzr istəyirəm, mənə xanım. Buyurəsin, buyurun. Çox sağ olun. Diqqət üzə görə, hörmət üzə görə, məhəbbət üzə görə, gördüyünüz gözlər üzdən öpürəm, ürək üzdən öpürəm. Nə yaxşı ki, Azərbaycan musiqi tarixində, nə yaxşı ki, Azərbaycan musiqisində, Azərbaycan musiqisinin o vərəqləri, o kitabın vərəqləri deyəcən, nə yaxşı ki, gözəl sənətkarlarımız var, nə yaxşı ki, gözəl sənətkarlarımız olub, nə yaxşı ki, gözəl sənətkarlarımız olacaq. Çox sağ olun diqqətinizə görə, hörmətinizə görə. Çox sağ olun ki, siz məni sevə-sevə, sizin hər bir kəlmə öz mənim üçün qızıldan qiymətlidir. Yəni, o sözlərin qiyməti mənim üçün yoxdur. Mən bilmirəm, hansı sözlə deyim ki, yəni, ürəyimdən tikan çıxsın. Amma çox sağ olun diqqətinizə görə, nə yaxşı ki, varsınız. Allah sizləri bizə bəxş edib, Azərbaycan musiqisinə bəxş edib və biz sizdən gördüyü, götürdüyü tərbiyəni, mədəniyyəti xalqla, cəmatla, millətlə necə davranmaq lazımdır. Biz bugünkülərdən götürmürük, biz sizlərdən götürdüyü, bizim yaşlı sənətkarlarımızdan götürdüyü, biz Arif Babayevdən götürdüyü, biz Arxan Abdullayevdən, Əlvan Məmmədovdan, Canal Əkbərovdan, Allah rəhmət eləsin, Teymur Mustafayev, çox-çox sadalamaqla bitməz Nisa Qasımova. Yəni, bilirsiniz, sadalamaqla bitməyən bu A-dan Z-yə bütün Azərbaycan musiqisində indiyə qədər bizə gəlib çatan və bizi Azərbaycan musiqisində formalaşdıran başda Zeynəb xanım, nə bilim, bu yaxınlarda Elmira Rəhimova qonağımız oldu. Elmira xanım gilə sizinlə getmişdik biz. Allah rəhmət eləsin, Sara xanım, Şövkət xanım, biz bunlardan gördük, götürdük. Ölənlərə Allah rəhmət eləsin. Qalanlarımızın hər birinə Allah can sağlığı versin. Sağlıqlı ömür ehsan eləsin. Və elə bax, bərabər xoşbəxt bu ömrü yaşayaq bərabər bir yerdə. Və sizdən ruh alala biz də yaşayaq da. Biz də yazıq, biz də sizdən ruh ala bilərdik. Çox sağ olun. Çox sağ olun, Flora xanım, bir daha zənginizə görə. Və bugün bir xalq artisti ki var, mən indi hal-hazırda adını çəkəcəm. Mən deyərdim ki, nəinki Azərbaycanda, Azərbaycan hüdudlarından kənarda hər zaman şöhrəti ilə, adı ilə, sanı ilə sevilən bir vokal məktəbinin əsas sütunlarından biri olan Respublikan Xalq Artisti, Şöhrət və İstiqlal Ordenli Fidan Qasımovanın doğum günüdür bugün. Fidan xanım. Ay, maşallah. Bəli, sizi təbrik edirik. Sizə can sağlığı uzun ömür arzulayırıq. Nə yaxşı ki, Azərbaycan opera səhnəsində Fidan Qasımova, Xuraman Qasımova bacıları var və bugün vokal məktəbində təhsil alan, bu sənətə həvəslə gələn, nə qədər tələbəyə həvəs və ruh verən gözəl sənətkarlardansınız. Mən sizə bir sir açıqlayacağım. Türkiyə təhsil aldığım vaxtlarda mən orada vokal məktəbi keçdim. Mənim müəlliməm, siz Türkiyədə yaşadığınız dönəmdə, Fatma hocam, sizin tələbəniz olmuşdu. Və Fidan Qasımova haqqında danışanda saatlarca sizin haqqınızda danışıb mənə. Fidan Qasımovanın adada yaşadığı, orada böyük adada bir dönəm yaşamışsınız. Necə onun yanına təhsilə gedirdi, necə qiyafətdə qarşılayırdı, nə qeyinərdi, necə rəftar edərdi və təbii ki, bitib tükənməyən sənətiniz haqqında. Siz bir düşünün. Nə qədər pedagoglar Fidan Qasımovanın yetirməsidir bugün. Hələ mən sənət aləmində sənətçiləri demirəm.
Allah sizi qorusun. O gözəlliyinizlə hər zaman bizə heyran etmişsiniz. Fidan Qasımovanın gözəlliyindən danışsaq zaman yetməz buna. O qara qaş gözlərinizlə, o qara saçlarınızla hər zaman Fidan Qasımovanın o çıxışları həm də görünüş olaraq bizim yaddaşımıza, ürəyimizə həkk olunub. Sizi bir daha təbrik edirəm. Bilirəm ki, hal-hazırda bizi izləyirsiniz, öpürük sizi, var olasınız. Allah sizi və sizin timsalınızda bütün sənətkarlarımızı qorusun. Mən də təbrik edirəm. Bəli. Mən bilsəydim bu neçə illərdəki Fidan xanım. Bəli, eyni gün. Mənimlə doğulub bərabər bir gündə doğulmuşuq. Bəlkə də doğrudan da hər ad günündə. Sevim, burqul yarınız. Heç olmasa öz ad günüm yadıma düşündüm. Mən ad günləri çox bilən deyiləm. Bəli. Heç olmasa hər ad günündə. Amma mən belə başa düşünüyorum ki, bundan sonra xeyri ömür ehsan eləsin. İnşallah. Fidan xanımı Allah sağlıqlı ömür versin və belə başa düşürəm ki, mən Fidan xanıma bu gün mən zəng eləyib təbrik edəcəm. Ay, gözəl. Mütləq. Çünki mən bilirsiniz, Allah gözə can sağlığı versin. Rasim müəllim Əliyev, gözəl sənətkarımız, həqiqi mənada gözəl memarımız, ağla gəlməyən, yəni musiqini duyan Rasim müəllim. Bilirsiniz ki, yaxınlarda onun evladının toy oldu və Fidan xanımla Xurama xanımı mən orada gördüm və deyərsiniz ki, harada mən telefonu mütləq Rasim əlimə zəng çalıb alacam və biz sizə verərik indi nömrəni, mütləq təqdim edərik. Biz ümumiyyətlə istəyərdik ki, bugün Fidan xanımın səsini burada verilişdə işidək, mümkündürsə.